Qərbi Kaspi Universitetinin ənənəvi səfir saatı layihəsinin bu dəfəki qonağı Latviyanın ölkəmizdəki səfiri Juris Maklakovs olub. Tələbələr qarşısında mühazirə ilə çıxış edən diplomat Dağlıq Qarabağ münaqişəsindən də danışıb. Bildirib ki, ölkəsi Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir və münaqişənin sülh yolu ilə həllinə ümid edir. Universitetin rektoru Andris Lietas qonağa ali təhsil ocağı barədə məlumat verdi. Bildirdi ki, Qərbi Kaspi Universiteti son illər tədrisin keyfiyyətinin artırılmasına yönələn proqramlar və infrastruktur layihələri həyata keçirib. Bu tədris ilindən mühəndislik ixtisası üzrə kadr hazırlığı aparan universitetdə yüksək texnologiyalar və innovativ mühəndislik məktəbi, o cümlədən tələbələrin praktik layihələr üzərində işləməsi üçün texnopark qurulub. Məktəblərin iştirakı ilə komandalar burada bir sıra layihələr üzərində işləyir. Hətta bu layihələrdən biri Türkiyədə keçirilən beynəlxalq müsabiqədə finala vəsiqə qazanıb. Latviyanın ölkəmizdəki səfiri Juris Maklakovs da öz növbəsində Latviyanın xarici siyasətində regional risklər və geosiyasi baxımdan prioritetlər mövzusunda məruzələ çıxış etdi. Tələbələrin suallarını cavablandıran diplomat bildirdi ki, ölkəsi Azərbaycanla müxtəlif sahələrdə əməkdaşlıq edir. Latviya Azərbaycanın Avropanın enerji təhlükəsindəki rolunu yüksək qiymətləndirir və bu istiqamət üzrə Azərbaycanla əməkdaşlıqda maraqlıdır. NATO-ya üzv olaraq Latviyanın Azərbaycanla hərbi sahədə də əməkdaşlığı mühüm əhəmiyyət kəsb edir. Dağlıq Qarabağ münaqişəsinə də toxunan səfir dedi ki, Latviya bu münaqişədə Azərbaycan ərazi bütövlüyünü dəstəkləyir və münaqişənin tezliklə sülh yolu ilə həll olacağına ümid edir. Səfir tələbələrin dünyada baş verən siyasi iqtisadi proseslərin yanaşmasını yüksək qiymətləndirdi. Gənclərlə fikir mübadiləsindən məmnunluğunu qeyd etdi. Tədbir tələbələrin hazırladığı ədəbi bədii kompozisiya ilə davam etdirildi. Günəş Şahmalı qızı Cavit Yaqubov, Carçı.